Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bir neçə gün öncə müğənni Mənzurə Musayeva avtomobil qəzası keçirib. Bu barədə onun özü son xəbər azı açıqlama verib. Müğənni qəzanın anidən baş verdiyini bildirib, şükür qəza nəticəsində özüm xəsarət almamışam, amma maşın çox əzilib. Demək olar ki, bir tərəfi yoxdur. Vallah özüm də bilmirəm, qəza necə baş verdi. Şeytan elədi, yəni baş verdisə, bir də gördüm ki, maşını vurmuşam.